Heç bir əmlak satış kanalında yayımlanmayan həmən o mənzil ilk bizim kanaldan yayımlanır. Dəyərli izləyicilərim, Yeni Bakı yaşayış kompleksində Kupçalı 90 kvadrat metr sahəsi olan, qanuni 3 otaqlı, döşəməsi parket olan və yerləşmə yer baxımından və əhatəsində olan bütün kompleksləri geridə qoyan Yeni Bakı yaşayış kompleksi. Bir şey ki, bu kompleksin daxilində yerləşən park sahəsi digər komplekslərin bəlkə də 10 qatıdır. Bu bilirsiniz nə deməkdir? Çox geniş bir kompleks, binalar arası məsafə çox. Məktəb, bağça, rus sektoru məktəb, ailəvi restoranlar, hər bir şəraiti var dəyərli izləyicilərim. Belə tərif vururam, bəlkə də fikirləşirsiniz ki, bu mənzilin 200 min qiyməti var. Xeyr, mənzilimizin cəmi təklif olunan qiyməti 139 min manatdır, endirim olunacaq. Bütün aksesuarlar quraşdırılıb, gördüyünüz kimi sanitar qovşaqda tam təchizat və belə bir gözəl mətbəxi, tavan hündürlüyü yığılmış mebel. Tavanında isə gördüyünüz kimi fiqurlar və spotlardan istifadə olunub, kombisi, radiatorları bağlanılıbdır. Və istəsəniz bu hissəni bağlayıb mətbəxi ayrı da saxlaya bilərsiniz. Zövqə görə dəyişir. Dəyərli izləyicilərim, dediyim kimi 139 min manata deyilir, endirim olunacaq. Ətraflı məlumat və evimizə baxış keçirməyini üçün aşağıda qeyd olunan 070 330 90 nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Valideyn yataq otağında gördüyünüz kimi yığılan TV stand və tavan hündürlüyündə yığılmış yenə də dolab, pəncərəsinin qarşısı açıq. İzlədiyiniz üçün təşəkkür. Əmlakçı Sadiq. Var olun, kanala abunə olun, izlədiyiniz